Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 10:00. Azərbaycan televiziyasının efirində Aslı və xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Nərmin Xəlilova təqdim edir. Sabahınız xeyir əziz izləyicilər. Yaxın dəqiqələrdə ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olacaqsınız. 2022-ci il dövlət büdcəsi xərclərinin funksional təsnifat üzrə strukturunda müdafiə və milli təhlükəsizliyə ilə bağlı xərclər 15,5% olacaq. Bu barədə Maliyyə Nazirliyinin 2022-2025-ci illər üçün makrofiskal çərçivə və 2022-ci il üçün icmal və dövlət büdcələrinin ilkin göstəricilərinə dair açıqlamasında deyilir. Parisdə Ermənistanın ölkəmizə hərbi təcavüzü nəticəsində itkin düşmüş, əsir və girov götürülmüş azərbaycanlıların xatirəsi anılıb. Bildirilib ki, ötən əsrin 90-cı illərinin əvvəllərində Ermənistanın ölkəmizə qarşı başladığı hərbi təcavüz nəticəsində əsir və girov götürülmüş 3890 azərbaycanlı haqqında hələ də məlumat yoxdur. Ermənistanın azərbaycanlıları əsir və girov götürülməsinə dair təqzib edilməz faktlar olduğu diqqətə çatdırılıb. Vurğulanıb ki, Ermənistan da eləcə də erməni İşğalı altında olmuş ərazilərimizdə yüzlərlə azərbaycanlıya əsir girovluqla dözülməz fiziki və mənəvi psixoloji işgəncələr verilib. Azərbaycan Mədəniyyət Mərkəzində itkin düşmüş, əsir girov götürülmüş azərbaycanlılarla bağlı sərgidə təşkil edilib. Bugün buraxılış imtahanlarında üzürlü səbəbdən iştirak edə bilməyən 9-cu və 11-ci sinif şagirdləri, o cümlədən eksternat qaydasında imtahan verənlər, həmçinin Azərbaycan dili dövlət dili kimi imtahanlarında iştirak edə bilməyən şagirdləri üçün əlavə imtahan keçirilir. Dövlət imtahan mərkəzindən verilən məlumata görə 9 şəhər və rayonda təşkil olunan imtahanlar bütün binalarda eyni vaxtda, yəni saat 10-da başlanıb. Prosesdə ümumi 9 illik orta təhsil səviyyəsi üzrə 1057, tam 11 illik orta təhsil səviyyəsi üzrə isə 382 şagirdin iştirakı nəzərdə tutulur. 107 şagird isə yalnız Azərbaycan dili fənni üzrə imtahan verir. Qeyd edək ki, bu dəqiqələrdə Gəncədə də imtahanlar başlayıb. Bu barədə ətraflı məlumatı əməkdaşımız Xaliq Qurbanlıdan öyrənəcək. Xaliq, buyurun. Salam, hər vaxtınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi Dövlət İmtahan Mərkəzi tərəfindən 2021-ci ildə keçirilən 9-cu və 11-ci sinif buraxılış imtahanlarında üzürlü səbəbdən iştirak edə bilməyən şagirdlər üçün bu gün Dövlət İmtahan Mərkəzi tərəfindən Respublikanın müxtəlif yerlərində, eləcə də Gəncə şəhərində imtahanların keçirilməsinə start verilib və imtahan saat 10:00-dan başlanılıb və imtahanda Gəncə ilə yanaşı qərb bölgəsində yerləşən 15 rayonlarımızdan olan həmən rayonların məktəblərində təhsil alan və attestatı olmayan şagirdlər belə deyək də imtahanlarda iştirak edirlər. Hal-hazırda imtahanlara start verilib və imtahanların gedişi ilə bağlı bizə Dövlət İmtahan Mərkəzinin Gəncə Regional Bölməsinin müdürü Nəsimi Məmmədov məlumat verəcək. Nəsim Məmmədov, ümumilikdə imtahanın keçirilməsinə bağlı məlumat verərdiniz, zəhmət olmasa? Bilirsiniz ki, hər il Dövlət İmtahan Mərkəzlərinin 2021-ci ildə Respublikanın ümumi təhsil müəssisələrinin buraxılış siniflərinə artı 9 və 11-ci sinifdə təhsil alan şagirdlər üçün buraxılış imtahanları keçirilir. Həmin imtahanlarda üzürlü səbəbdən imtahanlarda iştirak etməyən imtahanlarda bilirsiniz pandemiya şəraiti ilə bağlı olduğu üçün həmin şagirdlərin temperaturları yoxlanılmışdır. Həm şagirdlər imtahanlarda iştirak edən zaman sənədlərini təqdim etmiş, hansı ki şagirdlər imtahanlara sənədlər təqdim edib imtahanda iştirak edə bilməmişdilərsə, həmin şagirdlər üçün bu gün Dövlət İmtahan Mərkəzi tərəfindən buraxılış imtahanları həyata keçirilir və eləcə də dövlət dili haqqında qanuna əsasən bilirsiniz ki, hər il 9 və 11-ci sinifin təhsil alan şagirdlər üçün buraxılı həmin siniflərdə Azərbaycan dili imtahanları da həyata keçirilir ki, həmin imtahanlarda da iştirak etməyən dillə bağlı Azərbaycan dili fənni üzrə imtahanda iştirak etməyən şagirdlər də bu imtahanlarda iştirak etmə hüququ verilmişdir. İmtahanlar biri tam pandemiya şəraitinə uyğun olaraq həyata keçirilir. Belə ki, bu imtahanlar artıq həyata keçirilib başa çatdıqdan sonra həmin şagirdlərin, hansı ki 9 və 11-ci sinifdə təhsil alan şagirdlərin məlumatlı Dövlət İmtahan Mərkəzinin şagird məzun sistemində artıq yekun qiymətləndirmə attestasiyası aparılacaq və həmin şagirdlər attestatlarla təmin olunacaqdır. Və bilirsiniz, hər il artıq
artıq bir neçə ildir ki, orta ümumi təhsil məsələlərində şagirdlər, əvvəlki ilin məzunları, hansı ki onlar məktəblərdən, müəyyən səbəblərdən aralanmış şagirdlər, eksternat qaydada da imtihan veren şagirdlər vardır ki, onlar əvvəlki imtihanlarda da iştirak etməyən şagirdlər bu imtihanlarda iştirak etmə hüququ verilibdir. Təşəkkür edirik Nəsir müəllim. Ümumiyyətlə qeyd edək ki, bugün saat 10-dan başlayan imtihanlar 3 saat ərzində davam edəcək və imtihanda iştirak edən şagirdlər Azərbaycan dili, riyaziyyat eləcə də xarici dildən 85 sualı cavablandıracaqlar və bu sualları uğurla başa vuran suallardan, belə deyək də, nəticələrini uğurla başa vuran şagirdlər isə oxuduqları məktəblər üzrə 9-cu və 11-ci siniflər üzrə öz attestatlarını ala biləcəklər. Gəncədən bu qədər. Buyurun, söz sizdə. Təşəkkür edirik ətraflı məlumatı üçün. Qeyd edək ki, bizimlə canlı bağlantıda Gəncədən əməkdaşımız Xaliq Qurbanlı idi. Davam edirik. Havaların quraq keçməsi qubalı fermerlərə çətinlik yaşadı. Bu səbəbdən mütəxəssislər ehtiyat su mənbələrinin yaradılması və su itkilərinin qarşısının alınması istiqamətində işlərə başlayıblar. Qubanın meyvə və tərəvəz sahələrinin böyük hissəsi bölgədəki dağ çayları vasitəsilə suvarılır. Bu mövsüm dağlara düşən yağıntının azlığı, Qudyal çay, Qusar çay, Vəlvələ çay və Qara çay kimi bol sulu çaylarda suyun səviyyəsinin kəskin azalmasına səbəb olub. Bu da təbii ki, suvarmada problemlərə yol açıb. Amma vəziyyətdən çıxış yolu da var. Mütəxəssislər hesab edir ki, ilk növbədə sudan səmərəli istifadə olunmalıdır. Bunu nəzərə alan meliyoratorlar su itkisinin qarşısını almaq məqsədi ilə Qudyal çayda məcranı istiqamətləndirən istinad divarları inşa edirlər. Artıq 608 metr uzunluğunda boru hissə çəkilib. Paralel olaraq təsərrüfat sahələrinə yönələn suvarma kanallarına beton üzlük vurulur. Sarçaydan su götürən aşağı pucadlı torpaq kanalının 2020-ci ildə inşasına başlamış 700 metr hissəsi beton üzlüyə alınmış. 2021-ci ildə görmüş işlərin davamı olaraq daha 1,4 kilometr hissəsi beton üzlüyə alınması, baş su qaldırıcı qurğunun tikintisi işləri həyata keçirilir. Görülən tədbirlərin nəticəsi olaraq 400 hektara yaxın sahə suvarma suyu ilə daha yaxşı təmin olunacaq. Bundan əlavə Qudyal çayda da bənd vurma və məcra təmizləmə işləri aparılır. Məqsəd bəndləri etibarlı vəziyyətə gətirməklə ətraf əraziləri sel sularından qorumaqdır. Bu işlər digər çaylarda da mərhələli şəkildə həyata keçirilir. Cari təmin işləri ilə əlaqədar olaraq rayon ərazisindən keçən dağ çaylarında sahil bərkitmə və çay məcranın təmizlənməsi işləri görülür. Aparılmış işlərin davamı olaraq Qudyal çaydan su götürən Xanax arxının baş suqarlayıcı qurğusunu mühafizə edən bəndin tikintisinə başlanmışdır. Hal-hazırda tikinti işləri davam etdirilir. Su hövzələrində təmir tikinti işləri başa çatandan sonra ümumilikdə 1200 hektardan çox əkin yerinin suvarma suyu ilə təminatı yaxşılaşacaq. Elnur Teymurov, Elçin Qurbanov, Könül Məmmədova xəbərlər. İndi isə koronavirus pandemiyası ilə bağlı xəbərlərə keçdik. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlanıb. Ölkəmizdə daha 64.033 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olunanların sayı 26.550, ikinci mərhələ üzrə isə 37.483 nəfərdir. İmumilikdə vurulan vaksinlərin sayı 7.371.182-dir. Ötən gün Azərbaycanda daha 2527 nəfər koronavirusa yoluxub, 3592-si sağalıb, 39 nəfər vəfat edib. Hazırki dövrədək ölkəmizdə 450282 nəfər koronavirusa yoluxub, 393569-u sağalıb, 5959 nəfər vəfat edib. Aktiv xəstə sayı 50754-dür. Son sutkada 15220, ümumilikdə isə 4593820 test aparılıb. Dünyada yeni növ koronavirus diaqnozu qoyulan insanların sayı 223.437.000-i ötüb. Yoluxanların 4.610.000-dən çoxu pandemiyanın qurbanı olub. Ümumdünya Səhiyyə Təşkilatı əlavə doza vaksinlərdən istifadə ilə bağlı daha bir çağırış edib. Almaniyada vaksinasiya tempinin aşağı olması ciddi narahatlıq doğurur.
Ümumdünya Səhiyyə Təşkilatı ölkələri ilin sonuna dək COVID-19 əleyhinə vaksinin əlavə dozasından istifadə etməməyi çağırır. Qurum dünyada milyonlarla insanın hələ peyvəndin bir dozasını belə vurdurmadığına diqqət çəkib. Təşkilatın baş direktoru Tedros Adhanom Ghebreyesus zəngin ölkələri və vaksin istehsalçılarını booster dozaya deyil, ilk növbədə səhiyyə işçiləri və həssas kateqoriyadan olan insanların peyvəndlənməsinə diqqət yetirməyi səsləyib. Biz tam peyvənd olunmuş sağlam insanlara kütləvi şəkildə booster dozanın vurulmasını görmək istəmirik, deyə qurum rəhbəri bildirib. Ghebreyesus əlavə doza vaksinə sentyabrın sonuna dək qoyulmuş müvəqqəti qadağanın bu ilin sonuna dək uzadılmasına çağırış edib. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatı bu ayın sonuna dək hər bir ölkədə əhalinin azı 10%-nin, ilin sonuna dək isə 40%-nin peyvənd olunmasını hədəfləyir. Gələn ilin ortalarına dək isə dünya əhalisinin minimum 70%-nə vaksin vurulması planlaşdırılır. Bu arada Almanya'da vaksinasiya tempinin aşağı olması ciddi narahatlıq doğurur. Səhiyyə Naziri Jens Spahn hazırda ölkədə peyvənd olunmamışların pandemiyasının şahidi olduqlarını bildirib. Bütün vətəndaşları vaksin vurdurmağa çağıran nazir qeyd edib ki, payız və qışı nə dərəcədə təhlükəsiz keçirəcəkləri məhz bundan asılıdır. Jens Spahn'ın sözlərinə görə hazırda intensiv terapiya şöbələrində COVID-19 xəstələrinin 90-95% vaksin olunmamış şəxslərdir. Robert Koch İnstitutunun rəhbəri Lothar Willer də vəziyyətlə bağlı narahatlığını ifadə edib. Onun sözlərinə görə vaksinasiya tempi nəzərə çarpacaq dərəcədə artmasa, payızda 4-cü dalğa şiddətlənə bilər. Lothar Willer gözlənildiyi kimi daha çox gənclərin xəstəliyə yoluxduğuna diqqət çəkib. Fərdə Abbasova xəbərlər. Və sonda Rusiyanın Kazan şəhərində MDB ölkələrinin birinci oyunları yekunlaşmaq üzrədir. Komandamız isə medal ehtiyatını artırmağa davam edir. İdmançılarımız daha 5 medal qazanıb. Azərbaycan tay boksçusu Rəvan Ağazadə Rusiyanın Kazan şəhərində keçirilən birinci MDB oyunlarında final görüşünə çıxıb. 67 kiloqramda mübarizə aparan idmançı qızıl medal uğrunda qarşılaşmada Belarus təmsilçisi ilə qüvvəsini sınayıb. Rəqibinə məğlub olan Ağazadə ikinci yer tutub. Qadın tay boksçumuz Leyana Sayer də eyni nəticə göstərib. 51 kiloqramda yarışan idmançı 50-ci görüşdə Belaruslu rəqibi ilə qarşılaşıb. Məğlub olan Sayer gümüş medalla kifayətlənib. Azərbaycanın yeniyetmə və gənc badmintonçularından ibarət millisi birinci MDB oyunlarında sonuncu görüşünü keçirib. Komanda qrup mərhələsinin 5-ci turunda Qazaxıstan yığmasına 4-1 hesabı ilə qalib gəlib. Turnir cədvəlini 2-ci sırada başa vuran seçməmiz komanda yarışlarında gümüş medala layiq görülüb. Oğlanlar və qızlardan ibarət sosu tenis millilərimiz yarışda 3-cü yer tutub. Oğlanlardan ibarət yığmanın tərkibində Adil Əhmədzadə, Emin Məhmədov, Vəzir Allahverdiyev və İbrahim Məhəmməd Ansari mübarizə aparıb. Qadınlarda isə Ləman Abdulhəmidova, Aylin Əskərova, Nəzakət Qarayeva və Mərziyə Nurmətova yarışıb. Hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlar idi. Xəbərlərin növbəti buraxılışı saat 12-də olacaq. İzləməyi unutmayın. Sağ olun, salamat qalın.